Yaxın Şərq üçün gözlərindən an gəlib çatır ki, uzun müddətdən sonra Qəzzada müharibənin bitməsi üçün yenidən danışıqlar olacaq. Amerika Birləşmiş Ştatlarının mərkəzi kəşfiyyat idarəsinin direktoru Bilbörünsün Qətər, Misir və İsrailli həmkarları ilə girovların azad edilməsi və atəşkəs razılaşması ilə bağlı müzakirələr aparması üçün Dohaya gedəcəyi gözlənilir. Bəs bu görüş digərlərindən nə ilə fərqlənir? 2 aydan çoxdur ki, sual altında qalan atəşkəs üçün yeni bir ümid və potensial razılaşmanın mümkünlüyü ilə bağlı vasitəçilər arasında ilk görüş olacaq. Vaşinqton və Təlaviv rəsmiləri həmz hərbi qruplaşmasının səbəq lideri Yəhya Sinvarın ölümünün, girovların azad edilməsi və Qəzzada atəşkəsin əldə olunması üçün fürsət yaratdığını düşünürlər. Doha danışıqlarında Qətərin baş naziri, Mossadın direktoru David Bernay və Misir kəşfiyyat xidmətinin yeni direktoru Həsən Rəşadın iştirak edəcəyi bildirilir. Xarici medianın məlumatına görə, Həmasın baş məsləhətçisi Xəlil Əlihaya artıq Dohadadır. Qətər və Misirdən olan vasitəçilərin danışıqlar barəsində ona informasiya verəcəyi güman edilir. Amerika Birləşmiş Ştatlarının dövlət katibi Entoni Blinkin artıq Qətərin baş naziri Məhəmməd bin Əbdülrəhman Əl-Tani ilə görüşüb və tərəflər atəşkəsə bağlı müzakirələr aparıblar. Daha sonra Blinkin Dohada danışıqların baş tutacağını elan edib. Qətərin baş naziri bu görüşü başlanğıc nöqtəsi adlandırıb. İsrail tərəfi isə məsələni şərh etməkdən imtina edib. Həmas qruplaşmasının rəsmisi Usama Həmdan isə bildirib ki, nümayəndə heyəti Qahirəyə yola düşüb. O razlaşma ilə bağlı təşkilatın mövqeyində heç bir dəyişiklik olmadığını vurğulayıb. Usama həm də qeyd edib ki, Fələstin xalqı belə sövdələşmələri qəbul edə bilməz. Məhbusların azad olunması üçün əvvəlcə atəşkəs baş tutmalıdır. Məlumat üçün bildirək ki, əgər razılıq əldə olunarsa, Qəzzada təxminən 2 həftəlik atəşkəsin elan olunması və humanitar yardımın artırılması müqabilində həm as tərəfindən saxlanılan girovların azad edilməsi nəzərdə tutulur.